bounce with it, girl. Dance with it, girl. Get with it, girl. Put a bang bang. Come on, come on. Turn the radio on. Hayat bir güzgüdü. Sen ona gülsen, o da sənə güləcək. Yaş ötdükcə də təbii ki insanın içindəki ruhu üzünə yansıyır. Elə qonağımız kimi. Təbii ki yaş ötdükcə, zaman keçdikcə insan öz içini daha da qabarıq şəkildə göstərir. Və hər yaş da insan üçün bir bahardır. Bu akşam 40. baharını yaşayan qonağımız gəlir. Bir neçə gündür ki, Ümum Respublika Ad Günü Marafonunun ən gözəl nöqtəsi ailənizin və ailəmizin xəzərində nəsib olsa da bu akşam bir ad günü partisidir. Xoş gördük əziz tamaşaçılar, Azərbaycanın yeganə 2 mərtəbəli şousu nəsib olsa ad günü partisi ilə başladıq. DJ Kenan, eşk olsun, ad günlərinin ayrılmaz hissəsi DJ, özdə ən simpatişni, orada dumbulu da yanında. Amma bu akşamın əsas simpatişnisi Nur Simalı qonağımızdır. Təbii ki, o bir neçə gündür ki, əslində özünə bir suallarım olacaq, amma istərdim ki, sürpriz dolu ad günü partisində onu dəvət edə və heç zaman ad günü etməyib indiyə kimi. Təbii ki, bu ənənəyə bu ildə sadiq qaldı. Ələ xüsusdakı 40 yaş, biraz inanclar var bəzi insanlarda. Amma biz ona nəsib olsa fərqi ilə ad günü partisini keçirəcəyik. Təbii ki, bu axşam fərqli olacaq hər zamanki kimi. Və istərdim ki, onu dəvət edim. Dəyərli insan, gözəl insan, Nur Simalı, doğum günü çocuğu türklər demişkən, Hacı Nuran gəlir dostlar! Hacı, xoş gəlmişsən. Səni təbrik edirəm. Sizə balaca bir... O balaca güldən məndə də var. Özvü mənə oxşatma, Hacı. Özvü mənə oxşatma. Sən mənə... Mən bunu onda redaktorumuza verərəm. Birini də bizim qəmərə, rejissorumuza verəcəm. Amma biz də sənə bir doğum günü çocuğu, ad günü olan insan kimi Edelweiss-dən bax bu məşəqqətli, gözəl bir buketi təqdim edirik, orijinal. Çox gözəl. Buyur, əyləş. Səni təbrik edirik. Gülü. Verilişə gələsən, qonşunun bağından yolduğun şəhərlərdən bir gül dəstəsinlə gələsən verilişə. Nuran, bu hələlik qalsın burada. Səni təbrik edirəm. Və mən bu axşam heç zaman gül, yəni belə deyək də, olur, mən ayaqda durum, daha yaxşı. Amma sənə özəl olaraq bu ad günündə nəsib olsa da
ad günü partisinde. Mən də dedim ki, Hacı Nuran style'dan bir elementi ürəyimə yaxın gəzdirim. Eyvallah, süper. Çok güzel. Necə idi? Sənin mikrofonun var. Bəli, var. Bugün hamı Nurandan danışacaq. Bugün sənin günündür. Bugün, bu akşam sənin gecəndir. Hava qarlı, çovğunludur. Amma biz sənin nur üzünlə, sənin gülər üzünlə, fərqli Hacı Nuranla, fərqli nəsib olsa təqdim edəcəyik. Maraqlı görüntülərimiz var, sürprizlərimiz var. Sənin ağlına gəlməyən dostlar, qonaqlar bu akşam səni təbrik etməyə gələcəklər. Bəlkə bizə hirsləndin, bəlkə unudulmaz oldu, sevinəcəksən. Amma mən bu akşam çalışacağım ki, Hacı Nuranın, zəhmət olmasa əyləş, Hacı Nuranın bilmədiyiniz tərəflərini sizə göstərim. Çünki əsl yol insanıdır, əsl dostdur və əsl sirdaşdır. Biz qonaqları dəvət edək və bu akşam təbii ki, Nuranın ən yaxın bildiyi insanlar onu təbrik edəcəklər. Özü də hər zaman vurguladığı kimi bir ana, yaxın insan, dəyərli insan, əziz dost bildiyi çox dəyərli sənətkarımız indi gəlir. Xalq artistimiz Həmidə Ömərova gəlir dostlar. Göstərək zəhmət olmasa hədiyəni Nuran. İkinci ana nömrə birdən oğlum Nurana xatirə. Ay, nə yaxşı. Həmdə xanım, biz də sizi salamlayırıq Edelweiss və Nəsib olsa adından sizə gözəl bir gül çələngi təqdim edirik. Çox sağ olun Edelweiss və çox sağ olsun Nəsib. Var olasınız, xoş gəlmişsiniz. Bizim nömrə birdən o nə demək? Ona görə ki, sənin ikinci anaların çoxdur. Bütün Azərbaycanın anaları istəyirlər sənin ikinci anan olsun. Mən fərqləndirdim də özümü, nömrə bir. Bir serial var idi o vaxtı, Mi Secundra Madre, mənim ikinci anam. O vaxtlar, yadımıza gəldi də. Biz söhbətlər edəcəyik, əyləşin zəhmət olmasa. Yox, mikrofon sizdə qalsın. Xoş gəlmişsiniz. Mən gözü. Hacı Nuranın uşaqlıq dostu gəlir. Uşaqlıq dostu çox dəyərli sənətkardır. Bizdən qonağımız olub, amma bu axşam Nuranı təbrik etməyə Respublikanın xalq artisti, dəyərli sənətkarımız Ənvər Sadıqov gəlir dostlar. Xoş gəlmişsiniz. Ənvər, növbəti dəfə nəsib olsa da Nuran dostumuzun ad günündə xoş gördük sizi. Çox şadam, təşəkkür edirəm. Xoş gəlmişsiniz və təbii ki, uşaqlıq dostudursa uşaqlıq xatirələri söyləniləcək bu axşam. Amma ad günü musiqisiz olmur. Ənvər Sadıqov buradadırsa, elə Nuranın növbəti dəyərli dostlarından biri, dostumuz, çox sevilən musiqinin dostu, keyfiyyətli musiqinin dostu və keyfiyyətli dostların dostu, Respublikanın əməkdar artisti Abbas Bağırov gəlir dostlar. Yaşayım bu
sevgi isteyirəm Leyli və Məcnun kimi Məni sevən bir insana Aşiq olun dəli kimi İstəyirəm mən onunla Gözəl günlər yaşayım Bu dünyanın ən duyğulu Sevgisini daşıyım İstəyirəm mən onunla Gözəl günlər yaşayım Bu dünyanın ən duyğulu seni sevgilim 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 ey gamzeli dilberim gel sen beni sev ben de seni seve seve yaşat beni ben de seni sevgilim seve seve yaşat beni ben de seni sevgilim sevgilim akşamınız hayırlı olsun Abbas Bağırov ekskluziv hediye ile geldi. Yani Nuran başka hediye gözleme. Yani Abbas ekskluziv mahnı hediyesi ne? Onların varlığı mənim için hediyedir. Bəli. Ama konvert veriblər mənə. Ənvər Sadıqov ve Abbas Bağırov ikisi ve Həmidə xanım yani belə deyək üçü indi hal-hazırda Heydər Əliyev sarayında keçirilən bizim unudulmaz Tofiq Quliyevin 100 illiyin yubileyindən gəlirlər ve Skarablyan Nabal Ruslar demişken. Hal-hazırda orada çıxış eləyiblər. İndi 5 dəqiqə keçməsi. Söz verirəm Abbas Bağırova. Buradan da avtopartiyaya gedir. Avtopartiyaya gedir. Mən icazə versən Nəsib. Buyur. Təşəkkür edirəm dəvətiniz var olasınız. Bu gözəl, pozitiv, enerjili dolu verilişə dəvət etdiyiniz üçün çox sağ olun. Mən istəyərdim dostumuz, əzizimiz, milyonları sevimlisi, özü müğənni olmasa da müğənnindən çox sevərlər. Bəli, bəli. Dünya şöhrətli, ay sağ olun. Bəli. Mən Hacı Nuranı təbrik edirəm ad günü münasibətilə. Mən arzu edirəm ki, inşallah bugündən sonra onun həyatında hər şey daha gözəl olsun, daha yaxşı olsun. Növbəti 40 illiyə keçsin, yəni növbəti 40 illiyə keçsin. Və hamının o günləri öz səhifəmdə də paylaşdım. Deyirəm ki, bu səfər hamının arzusuna mən də qoşulacam. Hamı nə arzu edir, o arzunu mən edəcəm, nə? Toyunu görəyəcəm. İnşallah. Və Abbas, düzgün vurguladın, dedin dünya şöhrətli Hacı Nuran. Əslində, iki gündür ki, Ümum Respublika Təbriklər Marafonu başlayıbdır. Çünki Hacı Nuran elə bir insandır ki, əziz tamaşaçılar. Heç bəlkə də həmin insanın öz ad günü yadından çıxır, amma 12-li keçəndə Nuran öz Instagram səhifəsində onu paylaşır. Yəni, arxivdir bu insan və dünyada hamı tanıyır. İnanmırsınız? İnanmırsınızsa, əziz tamaşaçılar, dəyərli qonaqlar, Hacı Nuran. Gözümüz monitorlarda olsun və nəsib olsa da, dublyaj olsa gəlir. Baxaq. Hacı yaxşı olandı. Onu təbrik edirəm. Lakin bir şey var ki, onun kostyumlarının rəngarəngliyi mənim proqramlarımı çökdürür. Hə, bir də ki, nə zaman evin Windows-undan baxsam,
onun məhlədə selfie manyaklarının toruna düşdüyünü görürəm. Biləmiyə qatılıram. Hacını kim harda görsə, tutub salır selfie qarmağına. Hətta mənim də Facebook və Instagram bazam Hacı Nuranla çəkilən selfilərin çoxluğundan çöküb. Heç olmasa onu ildə bir dəfə, ad günündə rahat buraxın. Hacını təbrik edirəm. Onu Almaniyaya qonaq dəvət edirəm. Lakin xahiş edirəm, gələndə Alman qızlarına qaş göz edib eşq ateşinə salmasın. Sonra çıxıb öz vətəninə qayıdanda qızlarımız dəli divanə olub depressiyaya düşürlər. Hacı, sənə ad günü münasibəti ilə təbrik edirəm. Çox üzr istəyirəm ki, sənə hədiyə göndərə bilmədim. Özün bilirsən də, artıq işsizəm. Aclıqdır. Hacı, oğlum, səni sidq ürəkdən təbrik edir. Öpüb bağrıma basıram. Səni kral ailəmizə doğma bilirəm. Çünki geyim tərzin tam bizimki ilə eynidir, amma çox vəfasızsan. Londonla Bakı arasında elə də böyük məsafə yoxdur. Arada Elizabet xalaya da baş çək. Mən atomu bölmüş adamam. Amma gələcəkdə Hac Nuran adlı bir şəxs çıxacaq. Hansı ki onun kostyumlarının sirrini aşmaq atomu bölməkdən çətin olacaq. Bəli, bütün dünya Hacı Nuranı təbrik edir. Biz də təbii bu marafonun ən belə deyək məntiqli nöqtəsi nəsib olsa da qoyulur. Bu axşam artıq və kostyumların sirrindən danışmaq istəyirik. Əziz tamaşaçılar, onu da qeyd edim ki, Hacı Nuran özü-özünün stilisti, saç ustası, manikür, pedikür ustası. Yəni, özün hazırlayırsan bu kostyumları, düzdür mü? Öz zövqünlə və bu bir Hacı Nuran style gedir. İnşallah nə vaxtsa biz bəlkə bir marka dirklər. Bəlkə bir patentləşdirib bunu bir... Çox adam, çox yaxın dostlarım vardı ki, böyük arzumuzdur sənlə bir Hacı Nuran bir brendi açaq. İnşallah qismət olsa istərdik. Həmizə xanım. Niyə də ki, yox. Çox gözəl ideyadır. Çünki mən qonşu kanalda bir verilişdə dəvət. Qonşu kanallardan danışmaya. Sən bir dəqiqə gözlə bir söz soruşum. Ənvər, Abbas, Həmidə xanım. Deməli, bir neçə gün bundan öncə Hacı Nuran mənə dedi ki, yalnız sənin verilişində ad günümü eləmək istəyirəm, böyük bir parti. Dedim, 100%. Yəni, bütün yaradıcı heyətimiz, redaktorımız hazırlıqlara başladı ki, Hacı Nuran ancaq bizim verilişdə ad günü eləyəcək. Baxıb görürük ki, nə? İki gündür xəbərlərdə belə Hacı Nuranı təbrik edirlər. Bütün verilişlərdə bu da sənə olan sevgidən. Yəni, sən konkret belə deyək, bir kanalda təbriklərə layiq insan deyilsən. Bütün hamı, səni sevənlər təbrik edirlər. Amma sən özünə nə arzu eləmək istəyirsən, Nuran? Mən bax bunu eşitmək istəyirəm. Bu 40-cı baharında. Məndə var. Əsas, hamı sağlam olaq, sağ olaq, yaşayaq, yəni bir daha xəstəliklə, ağır etaplarla üzləşməyək, yəni itkinlə üzləşməyək, çünki ağır itkilərim olub, sonra da özüm də bir müddət xəstə olmuşum və şükür Allah, Türkiyə demişkən, keçib gedib və istərdim ki, qalan 40 illiyim və nə qədər mənə nəsib olsa, sağlam yaşayıq, sağ yaşayıq, dostlarımla birlikdə, insanlara yardım eləyək, yenə də köməkli göstərək. İnşallah. Çünki biz o zaman 20 il, düz deyirəm də yanvarda biz başlamışıq, 20 il öncə Həmidə xanımla ilk dəfə biz efirə çıxdıq verilişdə və artıq o il, bu il maşallah o xeyriyyə verilişlərimiz davam edir və biz uşaq evlərinə gedəndə, Abbas, üzr istəyirəm, Abbas biraz məndən kiçik yaşdadır, Abbas olab gənc idi, amma gəlirdi təmənnasız olaraq. Ənvər də elə özü, Həmidə xanım, bütün yaxın dostlarım indi kimi izləyir, onların bir-bir adlarını çəkmək. Biz saysız-hesabsız uşaq evlərini ziyarət edirik və bir dəfə biz uşaq evinə gedəndiniz, aydım ki, 36 müğənni bizlə gedmişdi bir uşaq evinə. Bir dəfə 28 müğənni. İndi deyilər ki, bir müğənni çox çətindir, bir hansı bir tədbirə dəvət eləmək. Biz o insanlar tam təmənnasız gəlirdilər. Kimsə nəsə alırdı, Abbas nəsə meyvə alırdı, Ənvər bir şirniyyat alırdı, öz paltarlarını gətirirdilər, uşaqlarını oynayırdılar, şəkil çəkdirirdilər. O zaman daha, deyəm də, xeyriyyə hissini biz insanlarda... Təsəvvür edin ki, nəsib, elə bir ailələrin evlərinə gedirdi. Mən, yəni, insan ağılına gətirə bilməyəcək bir yerlərdə, bilirsiniz, nə bilim, transformatorun içində məskunlaşan ailə, nə bilim, körpünün altında yaşayan ailə,
Bizi təbii çok çetin bir vəziyyət. Şükürler olsun ki, indi... Bilsən nədir, yani demək istəyirəm ki, elə insanları diqqətdə saxlayır, elə insanları yadda saxlayır, hətta onların ad günlərini belə yadda saxlayır. Nuran çox diqqətçil insandır, amma... Ona görə də hamını çox sevir. Təbii ki, Nuran vurguladı ki, Nuran, indi bir kadrlar göstərəcək biz. Mən arzu edirəm ki, bu kadrlar sonuncu dəfə olsun ki, biz onu görürük. Yalnız və yalnız bundan sonra sənin pozitiv və sənin maraqlı selfilərin, gözəl tədbirlərdən, konsertlərdən olan şəkillərini görək. Təbii ki, Nuran özü də vurguladı ki, çətin vaxtlarında dostları, ələxsus da onu sevən insanlar və Ənvər Sadıqovla onun çətin vaxtında çox maraqlı bir görüntülər var. Mən istəyirəm ki, bir o görüntüləri izləyək və o görüntüləri izləyək ki, elə bu 40-a qədər olan məqamda qalsın. 40-dan sonra o görüntülər olmasın. Diqqət monitora, dostlar. Bəli, dostlar, izlədik. Təbii ki, Nuran, arzu edirəm ki, yalnız və yalnız sənin gözəl günlərində dostlar toplaşsın və səninlə sevincini paylaşsınlar ki, o sevinc artsın. Həmidə xanım, bir ana kimi söylədiniz ki, ikinci nömrə bir ana, mikrofona zəhmət olmasa, deməli, ana dediyi insanlar çoxdur və onu oğul deyən insanlar çoxdur. Yəni, bu barədə... Mən istəyirəm Hacı Nuranın 11 il bundan qabaq, 2006-cı ildəki ad günü haqqında danışım. Biz onda bir tədbirdə idik onun klip təqdimatında. Və hamımız dostlar yıxışdı, gəldik Sevda İmanova gilə, mənim rəfiqəm gilə. Hacı Nuran üçün xüsusi bir ad günü keçirmək istəyirdik. Mənim oğlumun o vaxt 11 yaşı vardı. Hacı Nuranın da orada klip təqdimatına gözəl bir tort bağışlamışlar. Üstündə yazmışlar, Hacı Nuran ad günün mübarək. Deməli, oğlum pilləkanları çıxanda Sevda gilə, dedi ki, ana, bu tortu mən aparacaq. 6-cı mərtəbəyə çatdıq, qapının zəngini bastıq, hamımız sıra növbəsi ilə dayanmışıq, belə qapı açıldı. Sevda xanım qapını açanda bu tort kəlləsi üstə gəldi yerə. Siz görəydiniz hacının sifətini, onun gözləri bərəldi, o belə əldi, axı orada yazılmışdı Nuran. O əyildi aşağı belə, varmağı ilə götürdü doğru. Heç olmasa bu mənə qismət oldu. Sevda xanım dedi ki, mən sənin üçün gözəl tort pişirmişəm. Deyir, burada mənim adım yazılmışdı. Eybi yox, sənin üçün təzədən bir ad yazarıq. Yəni, o ad günü unudulmaz olaraq qaldı. Amma o günlər olsun ki, yəni bu 40-cı ilin, sənin bu 40 illiyində sənə dəfələrlə tort bağışlanacaq. Sənə Sevda xanım xüsusi bir tort pişirib. Ümidvaram ki, bu dəfə həmin tort üzü kəlləsi üstə yerə dəyməyəcək və inşallah sənin ən böyük arzun, televiziyaya qayıtmaq istəyin yerini yetər inşallah. Amin, amin. İnşallah və Əmbər mənim. Üzü istəyirəm, Nəsib. Həmdə xan, belə siz danışa-danışa ürəyimdən bir arzu keçdi ki, inşallah o gün olsun ki, onun toy şiniyyatından biz dada, onun şahidə olaq, yanında olaq, bayaq Abbas da əlbəttə ki, bu söhbəti. Bu temaya, bu mövzuya toxundu və bayaq dublaj olsa da Almanya'dan xəbərlər gəldi ki, yəni orada gedəndə üzü istəyirəm, deyirlər ki, qaş göz atır, amma mən inanmıram, onda elə xasiyyət yoxdur, laf elə. Amma bilirəm ki, onu çoxları sevirlər. Hala südəmiş oğlandı, yəni elə şeylər olmaz, elə şeylər olmaz. Amma növbəti görüntüdə izlədiyimiz ifa var idi. Bəlkə Ənvər Nuran duetini bir... Bəlkə küçələrə su səpmişəm səslənsin. Gedək səpək. Hacı Nuranın ən sevdiyi bir yerdə xaiş edirəm. Axı biz toylara çıxacaq. Ya, gedəcəksiniz toylara. Təbii ki, bizim
dəyərli Ənvər Sadıqov və Hacı Nuran hazırlaşana qədər mən vurgulamaq istəyirəm ki, bizim rubrikamız, ənənəvi rubrikamız tapşırıq olsa olacaq, çox maraqlı məqamlar olacaq və təbii ki, bir sürprizimiz var. Nuran indi özü eşitdir. Çox maraqlı sürprizdir, siz bizi izləyin. Nəsib olsa da Hacı Nuran və təbii ki, dünya şöhrətli Hacı Nuran və dünyalar qədər istedadı olan Respublikanın xalq artisti Ənvər Sadıqov, dəyərli sənətkar, küçələrə su səpmişəm. Nəsib olsa da yar gələndə toz olmasın. Canlı efirdə, yəni, bu Abbası qısqancılığını hamı gördü də. Yəni, Ənvər Sadıqovla özü hər zaman ifa etməyə örgəşib, Nuranı qısqandı. Amma Abbas... Almanya'da bizə mani olan olmamışdı. Almanya'da mani olan olmamışdı. Abbas, gəl bura biz bir... Bax, belə olur da. Bax, belə olur. Bax, görürsünüz. Bəli! Dostlar, gəlin Abbas hazırlayana qədər biz hamılıqla biz hə, hazırdır mı? Hə, gəlin belə eləyək dostlar. Nuran ayağa qalxmadı, otur, indi hazırlayacaq. Beləliklə bizim əməkdaşlar Əmircan Production Hacı Nuranın bir gününü necə olduğunu sizə təqdim edir. Lenti alıblar, Hacı Nuranın bir günü nəsib olsa da izləyək. Yuxum gəldi. Gedim pencramamı giyinim, yatım. Mənim pencramam hardadır? Aa, buradadır. Bəli dostlar, Hacı Nuranın bir gününü izlədik. Yəni, Nuran deyib gülən insandır. Hər yerə o rəngli kostümlarıyla, hər yerə. Və Abbasdan növbəti bir ifa ilə bir coşduraq studiyanı hamı rəqs eləsin. İndi günah nə səndədir, nə məndə. Axtı Rəcəb, Həmid Abbas. Hətta bundan öncəki mahnını mən qeyd eləmək istəyərdim. Sözlərini Cəlal Qurbanov, musiqisi mənə aid, aranjmanı dostum Talih Ağayev aid. Eşq olsun. Və indi günah nə səndədir, nə məndə. Getdi. Hacı Nuranı təbrik edirik, rəqs edirik dostlar. Müzik
ikimiz bilə-bilə nədən belə qalxdıq zilə göz yaşımız dönüb seyrə indi günah nə səndədir nə məndə hər ikimiz bilə-bilə nədən belə qalxdıq zilə göz yaşımız dönüb seyrə indi günah nə səndədir nə Bravo! Abbas Bağırov, Ənvər Sadıqov, Həmidə xanım, Hacı Nuran. Bizim ailəmizdə nəsib, bizim ailəmizdə hal-hazırda, valideynlərim, ailə üzvlərim bizi izləyir və onlar da təbrik eləyirlər. Var olsunlar, salamlayırıq bizi. Hacı Nuranı, ona can sağlığı arz edirlər. Hal-hazırda İbrahim də, Emin də hamısı səni təbrik eləyir, səni izləyirlər. Nizami müəllimi də salamlayıram. Bütün bizi izleyen değerli doğmalarıma salam gönderen ve təbriklərinizi de çatdırdım. Bəli, bütün Azərbaycan Hacı Nuranı təbrik edir ve bu akşam da nəsib olsa da ad günü partisi devam edir. Tabii ki, en doğmalar, en değerliler bu akşam buradadır ve bizim için çok hoşdur ki, Hacı Nuranın özü buradadır ve bizim Azərbaycan mədəniyyətinin, Azərbaycan səhnəsinin en değerli insanları bu akşam onu təbrik etməyə gəliblər. Amma bizim verilişimizin dəyərli sponsorları var. Onları təşəkkürümüzü bildirək. Sonra nələr olacaq dostlar? Elə bir sürpriz hazırlamışıq ki,
Nuran, bilmirəm, xoşuna gələcək, gəlməyəcək, amma o sürpriz gələcək bir neçə dəqiqədən sonra. İstərdim ki, verilişimizin sponsorlarına təşəkkürümüzü bildirək. Verilişimizin sponsoru Qaraca. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqda. İnovasiyonda sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza atdı. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda. Mirvaridən hazırlanmış 86 parça 12 nəfərlik yemək dəsti, 84 parça 12 nəfərlik qaşıq, bıçaq, çəngəl dəstini alın, 7 parça granit qazan dəsti və 34 parça 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Qaraca mağazalarına mütləq baş çəkin. Qaraca, paylaşacağımız çox şey var. Növbəti sponsorumuz Bizim Ev Mebel Şəhəri. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində, Riyad Ticaret Mərkəzində yerləşən 110 min kvadrat metr sahəni əhatə edən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. 70-dən çox brend mağazanı özündə birləşdirən, geniş avto dayanacağı olan çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz ticarət məkanıdır. Burada bir çox ölkələr və Azərbaycan istehsalı olan yumşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Davamlı və maraqlı indirim, uduş kampaniyaları, yeni evlənənlər üçün sürpriz hədiyələr böyük park yeri olan Bizim Ev Mebel Şəhərinə tələsin. Ünvan Bakı-Sumqayıt şosesi 7-ci kilometr, Riyad Ticarət Mərkəzi əlaqə nömrəsi Ulduz 51-15. Təşəkkürlər və növbəti sponsorumuz Berlin Alman malları. Bəli, Berlin, təşəkkürlər. Berlin Alman mallarının Toptan və Pərakəndə satış mərkəzi Almanyanın Dalli zavodunun rəsmi distributordur. Burada satılan bütün məhsullar Almanyada istehsal olunur. Əsl Alman brendində şampunlar, saç maskaları, balıq kürüsü, qızıl tərkibli üz kremləri, keçi südündən olan kosmetik vasitələr, ətirli losyonlar, uşaq şampunları və kremləri, əl kremləri, dünyaca məşhur Dalli markalı yuyucu tozlarını rahatlıqla əldə edə bilərsiniz. Keyfiyyət və ucuz qiymət təbii ki, çox vacibdir. Berlində saçlarımıza və vücudunuz üçün qulluq vasitələrində hər şey var. Sədarət Ticaret Mərkəzi, Korpus 41. Növbəti sponsorumuz Niyel Şadlıq Sarayıdır, dostlar. Bəli, Niyel artıq yeniləndi. Xoşbəxt gün həm də özəl olmalıdır, fərqli olmalıdır. Niyel Sarayından başqa heç bir yerdə görmədiyiniz fərqli xidmətlər yalnız və yalnız Niyel Şadlıq Sarayında. Toyun canlı izlənməsi xidməti ilə daha çox insanla sevincinizi paylaşacaq, uşaqlar üçün xüsusi oyun və baxıcı imkanı da tapacaqsınız. Niyel.az saytında isə məkan və dizaynla bağlı hər şeyə baxa bilərsiniz. Fərqli menyu isə Niyel Sarayının əsas üstünlüklərindəndir. Fərqlilik adımızda deyil, işimizdə də olsun deyə Niyel Sarayı artıq tam fərqli və sizin zövqünüzcədir. Ünvan Nəsimi rayonunun 3-cü mikrorayon dairəsinin yaxınlığında telefon 050-430-95-66 və bizim xüsusi sponsorumuz Baxel şirkətidir, dostlar. Baxel, təşəkkürlərimizi bildiririk və bizim təşəkkürlərimiz hər zaman olduğu kimi Hacı Nuran, Nuran Style geyinir. Mənsə yalnız və yalnız Made in Azərbaycan Hikmət Hüseynov və Emiland brendinə təşəkkürümü bildirirəm. Emiland şirkətinə, dostumuz Hikmətə. Amma təəssüflər olsun, mən gedə bilməmişəm ora. Mənim üçün bir gözəl bir sürpriz hazırlayıblar. İnşallah bir yerdə gedərik. Bir yerdə gedərik. Bir yerdə mütləq söz verək, sabahları gəlirik. Hikmət, Asif, sabahları gələcəyik və Master Tural Trend Studio dostlarımız saç düzümü, saç kəsimi hər zaman olduğu kimi Master Tural Instagram səhifələrdə var. Edelweiss Gül Butiki, təşəkkürlər dostlar və Strafor Kəsim Nahid istənilən tədbirinizdə möhtəşəm dekorlarla sevindirəcək sizi. Xəzər TV-nin rəsmi fotoqrafı Ulduzlar onu seçir. İSKA Altxat İsmailov Instagram səhifəli İSKA və o peşəkardır. 055-898-98-79. Nesib Altxat olsa Instagram səhifəmizə daxil olun və Xəzər TV Official Instagram səhifəsindən də yeniliklərimizi izləyin. Primetime.az dostlarımız bu yaxınlarda ayın 5-i Primetime.az-ın bir yaşıdır. Hamımız oradayıq. Təbriklər və bizim peşəkar, istedadlı, gözəl, və ritmik DJ-miz, DJ Kenan, təşəkkürlər. Reklamlara ayrılırıq, dostlar. Reklamlardan sonra sürprizimiz var Nurana.
Bəli dostlar, Respublikanın xalq artisti Ənvər Sadıqov və dünyaların xalq artisti Hacı Nuran. Təşəkkürlər. Əgər Hacı Nuranı öz toyunuzda görmək istəyirsinizsə, Qaytağı İnstrumental Ansamblına müraciət edin. Eksklüziv olaraq. Təşəkkürlər. Gəlin, əyləşin, zəhmət olmasa. Və dostlar, bugün təbii ki, bu axşam ad günü ad gününə qarışır. Bizim dəyərli Hacı Nuranın ad günüdür. Amma Xəzər Media Mərkəzi üçün bugün bir çox dəyərli əməkdaşının ad günü kimi də qeyd olunur. Bu, Xəzər Media Mərkəzinin ən bərk gedən sürət baxımından əməkdaşlarından birincisi olan Elməddinin ad günüdür. Elməddin, səni təbrik edirik. Arzu edirik ki, bu yaşında gələn yaşına qədər subay qalmayasan. İnşallah, gələn yaşını öz ailənlə, öz ocağında, öz ailənlə qeyd edəsən. Səni çox sevirik, hamı təbrik edir. Həm Xəzər TV, Araz FM, Xəzər FM və 100.5 FM adından təbrik edirik. Və bizim dəyərli dostlarımız da təbrik edirik. Rizvanın bugün gözəl qızının ad günüdür. Mən onu ürəkdən təbrik edirəm. Onun bugün 13 yaşı tamam olur. Bizim gözəl dostumuz neçə ildir biz birlikdəyik. Rizvan hal-hazırda bizdə Xəzərdə çalışır. Ona uzun ömür, can sağlığı, Allah xoşbaxt diləsin. Həmçində Əzizə xanımın bugün ad günündür və təbrik edirik. Mənim dostum Milli Oftalmologiya Mərkəzinin direktor Mavini Ceyhun bəyin də ad günündür bugün. Təbrik edirik Ceyhun bəyə. Ad günü hamını təbrik edirəm. Allah uzun ömür, can sağlığı versin. Heç kəs xəstələnməsin, hamı sağ-salamat olsun və bu insanlar kim ki burada yanımda oturublar, yenə qeyd edeyim ki, onlar mənə bir gündə tək qoymayıblar. Nəinki Abbas, Həmidə xanım, Ənvər də onlar həm dəfələrlə Almaniya gəlib, mənə ziyarət ediblər. Həmçinin burada olmayan bizim çox sevimli, mənim ikinci analarım, Fidan və Xuraman xanım qasım. Salamlayırıq. Mənim çox sevdiyim Rəfiqə xanım və Nailə xanım, mənim ikinci analarım. Həmçində Nisə xanım Qasımova və bir çox insanlar, hansıları ki, adını çəkəmək. Amma Rafael Coşkun bizim əməkdar artistləri gəlmişdir mənim yanıma. Amma Nuran, Sevda Yəhyəyəvə, Tolik, başqa kimlər? Hamı təbrik eləyib sənə. Təbrik yox, kim ki gəlib yanıma. Amma bu axşam sənə hədiyə yollayıblar, vaxtımız çox azdır. Təbii ki, Azərbaycan İslam Həmrəli Oyunları Təşkilat Komitəsi, Əməliyyat Komitəsindən Elçin Səfərov, Elçin müəllim gözəl bir tort yollayıb, royal tort yollayıb və bu gülləri də sənə göndəriblər. Güllü çiçəkli olasan hər zaman. Və indi tapşırıq olsa, nəsib olsa da tapşırıq olsa gəlir dostlar. Nəsib olsa da tapşırıq olsa. Bəli. Pələng gəlir. Bu axşam özəl libasda, özəl geyimdə pələng gəlir. Nuran Style. Pələng gəlir. Şəhər. Məhbəş. Pələng. Çox sağ ol. Axşamınız xeyir olsun. Hacı, təbrik eləyirəm. İnşallah 10 ildən sonra yeni görüşək. Mən xayiş edirəm, həcini həci kimi çağırın. Pələng deməyin. Yəni, mən daha da həci yaraşır. Sağ ol, abi. O bizim pələngimizdir. Yeganə verilik ki, şəxsi pələngimiz var və tapşırıq olsa gəldi. Pələngə öz mahnısı ilə yola salırıq. Bugün digər günlərdən fərqli olaraq bir tapşırığımız var və bir tapşırığımızda nə var? Bugünkü tapşırıq studiyada olan hər kəs üçündür. Nəsib, sən də əməl etməlisən. Zümrüt, yaxşı. Xahiş edirik, ad günün mübarək manısını birlikdə ifa edin və tort üçün gözəl abuhava yaradın, şənlik başlasın. İfa eləməliyik. Buyurun, mikrofonları götürün zəhmət olmasa. Ad günün mübarək. Hə? Başladım. Ad günün mübarək, ad günün mübarək, ad günün mübarək, ad günün mübarək, stuba duba, stuba duba. Happy birthday to you. Əzi müəllim. Happy birthday. Happy birthday, happy birthday to you. Bəli, ad günü, və Ərəbə, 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 thank you.
Təbriklər dostlar. Təbriklər Hacı Nulan. Ad günün mübarək olsun. Vay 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 vay. Bu tortu nə günə qoydular? Mikrofon var məndə. Sira. Abbas əmi, imkan ver qoy danışsınlar. Doldurursa bunların ağzını məsbulunu son verici bax. Ha, mikrofon var. Ürək sən, ürək. Bax, boş yerə deməyimlər axı. Həci ürəkdir. Bəli, həcini hamı təbrik edir. Bax, bu şirniyyat var, bu şirniyyatı. Bu şirniyyatı bizə kim göndərib, həci? Bu şirniyyatı sənin illərdir xidmət göstərdiyin. Bax, bu xeyriyyə cəmiyyətlərində baş rolda senari müəllif olduğun dostlarımız göndərib sənə. Bəli. Çox sağ ol. Bəli. Biz sənin neçə uzun illərdir ki, Nuran, biz təbii ki, şən klonu bura dəvət etməkdə məqsəd oldu ki... Klon Sirakuz. Klon Sirakuz. Özə adım var. Sirakuz, bəli. Sirakuz. Instagram pasport gəzdir. Nuran, uzun illərdir ki, sən bütün körpələrin sevimlisisən və sən təbii ki... elə körpələrin adından onların ən sevdiyi personaj klon tərəfindən bu tort şirinisi gətirildi. Təbrik edirik və torta görə də təşəkkürlərimiz var. Karamello şirniyyat evinə təşəkkürlər, Əminə xanıma təşəkkürlər. Təbriklər var, təbriklər. Sirakuz. Bu Sivyaza keçim, Sivyaza. Sivyaza çıxıb, sən danışma, qoy görüm nədir. Sivyaza çıxsın bizim şən klonumuz Sirakuz. Mən təşəkkürlərimi bildirirəm. Abbas Bağırov, Respublikanın əməkdar artisti. Respublikanın xalq artisti Ənvər Sadıqov. Respublikanın xalq artisti Həmidə xanım Ömərova. Var olasınız. Və dünyaların xalq artisti Hacı Nuran, sevimlimiz, dəyərlimiz Hacı Nuran. Sənə, sənin siman kimi gözəl, nurlu, şən və özəl bir həyat arzu edirəm. Ürəyində nə arzular varsa həyata keçsin. Və bu da bizdən sənə bir hədiyə olsun. Çünki sən uşaqları hər zaman düşünürsən, uşaqlar da səni sevirlər. Hər bir insanın içində də bir uşaq yaşayır. O uşağı heç vaxt unutmayaq. O uşağı heç vaxt itirməyək. Və hər birimiz təbrik edirik. 3, 2, 1, ad günün mübarək! Ənvər Sadıqovun ifasıyla yekunlaşdırırıq verilişimizi. Və təşəkkürlərimizi bildiririk, dostlar. Təşəkkürlərimiz var. Təşəkkürlərimiz təbii ki, bizim sponsorlarımızdır. Hər birinə təşəkkürlərimiz. Karacaya təşəkkürlər. Bizim ev Mebel şəhərinə təşəkkürlər. Berlin Alman məhsullarına təşəkkürlər. Niyey sarayına təşəkkürlər. Və xüsusi sponsorumuz Baksel-ə təşəkkürlər. Şirkətindən mobil nömrəni sifariş etmək daha asan oldu. Sadəcə nömrə.baksel.com internet saytına daxil olursunuz, istədiyiniz nömrənin boş olub olmadığını yoxlayırsınız və seçdiyiniz nömrəni sifariş edirsiniz. Ətraflı məlumat üçün www.baksel.com saytına daxil olun. Bax belə, inanırıq ki, ən yaxşı ad günü marafonunun sonunda ən özəl, Parti bizdə oldu. Çünki biz nəsib olsaq, ailənizin və ailəmizin bir ünvanı Xəzər TV-də nəsib olsa, həftə içi 5 gün, axşam 22.00-da. Sirac, təşəkkürlər, aktyorumuz Sirac, təşəkkürlər və Sirakuz. Mən şərəf durdum, bu günləri sənətkarlarlanam. Bəli, Hacı Nuran, bu axşam onun günüdür və Hacı Nurana ən nurlu günlər arz edirik. Sağlam günlər və əsas da bəxt. Bəxt insanda olmalıdır ki, əziz tamaşaçılar, sağlamlığının, ruzusunun və günlərinin xoş keçməsinin dəyərini bilsin. Respublikanın xalq artisti Ənvər Sadıqov bu günün, bu ad gününün yekununda sənə bir musiqili hədiyə təqdim edir. Aşağıda... Gecəniz xeyrə qalsın. Aşağıda balaca dostlarımız hamısı əliyə çıxarır.